Hər vaxtınız xeyir, hörmətli izləyicilər, əziz abituriyent və müəllimlərin işə qəbul imtahanına hazırlaşanlar. Bugün biz sizinlə qədim Romaya səyahət edəcəyik. Romaya həsr etdiyimiz video izahların birinci hissəsinə başlayırıq. Mövzuya keçməmişdən əvvəl sizdən xahiş eləmək istəyirəm ki, bir saniyəlik vaxtınızı ayırıb, mənim bu əziyyətimin qarşılığı olaraq like düyməsinə basasınız və onu daha çox adamın görməsi üçün paylaşasınız. Əgər belə videoların davamının gəlməyi istəyirsinizsə, kanala abunə olasınız. Beləliklə, qədim Roma Apennin yarımadasında yaranmışdı. Apennin yarımadası Yunanlar tərəfindən İtaliya adlanırdı, yəni buzovlar ölkəsi. Eradan əvvəl 1-ci minillikdə bu ərazidə xeyli xalqlar yaşayırdı, məsələn Samnitlər, Etrusklar, Latınlar, lakin onlardan ən inkişaf eləmişi Etrusklar idi. Roma şəhərinin əsası Eradan əvvəl 753-cü ildə Romul və Rem qardaşları tərəfindən qoyulmuşdur və şəhər Romulun adı ilə adlanır. Şəhər əsas qoyulduğu gündən sonra sürətli inkişaf yolu keçmiş və böyük ərazili imperiyaya qədər yüksəlmişdir. Beləliklə Roma tarixini 3 dövrə bölürük. Eradan əvvəl 753-509-cu illər padşahlıq dövrü adlanır. Bu dövrdə Roma padşahlar tərəfindən idarə olunurdu. Eradan əvvəl 509-30-cu illər Romada Respublika dövrü adlanır. Və eradan əvvəl 30 bizim eranın 395-ci ilinə qədər imperiya dövrüdür. Lakin 395-ci ildə imperiya özü də iki yerə bölünür. Qərbi Roma 395-476-cı il, Şərqi Roma isə, yəni sonradan Bizans adlanacaq. Bu da 395-dən 1453-cü ilə qədər mövcud olmuşdur. Beləliklə, padşahlıq dövründən başlayaq. Eradan əvvəl 753-cü ildə Romul və Rem qardaşları tərəfindən Roma şəhərinin salınmasından Romada padşahlıq dövrü başlayır. İlk padşah Romul olmuşdur. Şəhər də onun adı ilə Roma adlanmışdır. Roman əhalisi üç yerə bölünürdü. Patrisilər Roman ən qədim sakinləri sayılırdılar. Siyasi hakimiyyət onların əlində idi və yuxarı təbəqə hesab olunurdular. Axsaqqallar şurası senatda təmsil olunurdular. Və öz aralarından bir nəfəri padşah seçilməsi üçün xalq yığıncağına təqdim edirdilər. Plebeylər yoxsul təbəqə sayılırdı, Romaya sonradan köçmüş əhali idi və əvvəllər torpaq sahəsinə və siyasi hüquqlara malik deyildilər. Onlar həmçinin orduda da xidmət etməliydilər ki, Romada yaşamalarına icazə verilsin və gördüyünüz kimi patrislərlə plebeylər arasında bərabərsizlik var və patrislər eynən Afinadakı aristokratlar kimi əhalinin yuxarı təbəqəsini təşkil edir. Plebeylər də Afinadakı demos kimi əhalinin aşağı təbəqəsini təşkil edir. Bundan başqa qullar da vardır Romada. Qullar danışan əməliyyətlər adlanırdı. Bunların heç bir hüququndan söhbət belə getməzdi. Yəni əmək alətindən bunların bir fərqi yox idi. Roma şəhəri əsası qoyulandan şəhər vətəndaş icması Civitas şəklində idarə olmağa başladı. Torpaq vətəndaş icmasının müştərək mülkiyyətində olsa da çox hissəsi patrislərin əlində idi. Yəni nə deməkdir vətəndaş icması? Ona da xırda bir izah verim. Vətəndaş icması elə bir quruluşdur ki, onun idarə olunmasında bütün vətəndaşlar müştərək qaydada iştirak edirlər. Aydındır? Yəni vətəndaş da o şəxslər sayılır ki, onların torpağı var. Yəni onlar torpaq sahibidir. Eynən Yunanıstandakı polislər kimi. Orada da polis bərabər hüquqlu torpaq sahiblərinin icması idi. Vətəndaş icması adlanırdı. Deməli, oxşarıb düşə bilər. Yunanıstanda polis, Romada Civitas. Bir təbəqə vətəndaş sayılırdı bu dövrdə. Söhbət padşahlıq dövründən gelir. Bunlar da patrislərdir. Çünki plebeylərin heç bir hüquqları yox idi. Çünki onların torpaqları yox idi. Onlar torpaq sahibi deyildilər. Onlar varlı icmaçıların, yəni patrislərin torpaqlarında yaşayırdılar, əvəzində isə orada xidmət etməliydilər. Bayaq bu arada danışdım. İndi isə padşahlıq dövründə, yəni eradan əvvəl 8-7-ci əsrlərdə Romanın idarə etmə forması barədə danışaq. Dövləti idarə edirdi padşah. Padşah, bayaq dediyimiz kimi, senat tərəfindən namizədliyi irəli sürülür və xalq yığıncağı tərəfindən seçilirdi. Və padşahın səlahiyyətlərinə baxacaq olarsaq, patrislərin arasından ömürlük müddətə seçilirdi, hakimiyyəti irsi deyildi və sərkərdə ali kahin hakim vəzifələrini icra edirdilər. Eradan əvvəl 509-cu ildə tiraniya meyilli hökumlara qarşı üsyan nəticəsində hökumlar hakimiyyəti devrildi və Romada respublika quruluşu yarandı. Bu quruluş patrislərin plebeylər üzərində siyasi və iqtisadi ağırlığını təmin etdiyi üçün aristokratik xarakter daşıyırdı. Yəni testlərdə düşə bilər, xahiş edirəm diqqət eləyin.
Sual düşdü ki, aristokratik respublika və yaxud da oligarxik respublika, bu təbii ki Romadan söhbət gedə bilər burada. Respublika sözünün hərfi mənası baxınca da ümumi iş demək. İndi isə respublika dövrü haqqında məlumat verməyə başlayaq. Əvvəlcə onun idarə etməsinə baxaq. Deməli, respublikada hakimiyyət bir neçə qola bölünmüşdü. Konkret desək, üç qola bölünmüşdü. Yəni, senat, xalq yığıncağı və magistratlar arasında hakimiyyət bölgüsü baş vermişdi. Senat ali siyasi məclis sayılırdı və burada patrisiyalar iştirak edirdi. Bir növ idarə etmənin özünə nəzarət edirdi. Ümumi idarəçilik senatın əlində idi. Xalq yığıncağı qanunverici orqan idi və burada tüm vətəndaşlar iştirak edirdilər. Müəyyən məsələləri səs vermə yolu ilə həll edirdilər. Magistratlar isə hərfi mənada icra hakimiyyəti deməkdir və onlar indiki mənada desək nazirlər idilər. Yəni icra hakimiyyətinin üzvləri. Beləliklə, konkret olaraq mexanizm necə idi ona baxaq. Deməli, xalq yığıncağı magistratları seçirdi. Magistratlar yəni konsullar, xəzinədarlar və hakimlərdir. Bu arada mən bir haşiyə çıxmaq istəyirəm. Bəzi kitablarda indi mən adını çəkməyəcəm. Orada qeyd olunur ki, magistratlar da öz aralarından güya konsulları seçilmiş. Magistratlar seçirmişlər konsulları. Yəni bu tamamilə yanlış ifadədir. Çünki konsulun özü də magistratdır yəni. Konsulun özü də icra hakimiyyətinin bir üzvüdür və ən yüksək vəzifədir Romada. İndi bu haqda biz danışacağıq. Yəni magistrat və konsul eyni şeydir əslində. Magistratlara aid bütün səlahiyyətlər konsullara da aiddir. Magistratların arasından konsul seçilirdi. Aydındır mı? Yəni magistratlar özləri heç kimi seçmirdilər. Onların arasından iki nəfər konsul seçilirdi. Eyni zamanda xəzinədar və hakim də seçilirdi. Magistratların işinə də senat nəzarət edirdi. Yəni onların işi necə gördüyü, onlara əmrlər verirdi həmçinin. Bunları deməli senat həyata keçirirdi. Bəs magistratların işi nə idi? Magistratlar qanunları həyata keçirməli idilər, verilən senat tərəfindən verilən tapşırıqları həyata keçirməlidirlər və eyni zamanda özləri də qanunvericilik təşəbbüsü ilə çıxış eləyə bilərdilər. Yəni qanunları təklif eləyə bilərdilər. Qanunları təklif edirdilər və xalq yığıncağı həmin qanunlara səs verirdi. Bundan başqa xalq yığıncağı tərəfindən xalq tribunu da seçilirdi. İndi birazdan biz bu haqda daha geniş danışacağıq. Xalq tribunun vəzifələri həmin bu qəbul olunmuş qanunlara nəzarət edirdi, onların həyata keçirilməsinə və eyni zamanda özü də qanunvericilik təşəbbüsü ilə çıxış eləyə bilərdi. Deməli, Romada magistratlar və xalq tribunu qanunverici təşəbbüsə çıxış eləyə bilərdi. Eyni zamanda hər ikisi xalq yığıncağı tərəfindən seçilirdi. Bu, bunların hər ikisinə aid oxşar cəhət sayıla bilər. Beləliklə, bunların hər birinə aid ayrı-ayrı nöqtə baxaq. Deməli, senat maliyyə işlərinə baxırdı, müharibə və sülh məsələlərini həll edirdi. Eyni zamanda, bayaq dediyimiz kimi, magistratlara da nəzarət edirdi. Konsullar magistratların arasından seçilirdi iki nəfər konsul. Bir il müddətinə Roma idarə etməli idilər. Qanunlar təşkil edirdilər. Eyni zamanda müharibə vaxtı orduya komandanlıq edirdilər. Bir növ Afinadakı strateq kimi bunların da oxşar vəzifələri vardı. Xalq tribunu eradan əvvəl 5-ci əsrdən başlayaraq seçilməyə başlamışdı. Bunların əsas məqsədləri, əsas vəzifələri plebeyləri müdafiə etmək idi. Qanunlar təklif edir, onların icrasına nəzarət edirdilər və eyni zamanda senatın və magistratların plebeylərin əleyhinə verdikləri qərarlara veto qoymaq hüququ vardı. Tutalım ki, senat və yaxud da magistratlar belə bir qərar verirlər ki, hər il plebeylərdən əlavə vergi yığmaq. Ona veto qoya bilərdilər. Və bunların xalq yığıncağının iclasında və yaxud da senatda veto qoyuram deməsi kifayət edirdi ki, həmin qanun ləğv olunsun. Veto da qadağan edirəm deməkdir. Və Romada da ən ağır cinayət xalq tribununu öldürmək idi. İndi birazdan biz görəcəyik ki, əslində bu qəbul olunmuş qanunlar gözəl səslənsə də praktikada həyata keçirilmir. Bunu birazdan görəcəyik. Plebeylərin hüquqsuzluğu onların patrisilərə qarşı inadlı mübarizənin səbəbi oldu. Və biz bayaqları dedik ki, eradan əvvəl 509-cu ildə Romada respublika quruluşu yaranarkən həmin üsyanda plebeylər də iştirak etmişdilər. Lakin respublika quruluşuna onlar böyük ümid bəsləsələr də, onlar üçün elə də dəyişən bir şey olmadı. Yenə də torpaqsız idilər, yenə də dövlətin idarə etməsində iştirak etmirdilər. Həmçinin bunlarda borc əsarətdə qalmaqda idi. Və buna görə də plebeylər öz hüquqları uğrunda mübarizəyə başladılar.
Onlar dediyim kimi Roma ordusunun əsasını təşkil edirdilər və Patrisiyalə qarşı mübarizələrində əsasən bu silahdan istifadə edirdilər. Onlar hər dəfə Patrisiyalə deyirdilər ki, biz Roma şəhərini tərk edib gedərik və sizin orduda heç kim xidmət eləməz və bunu da görən Patrisiyalər güzəşdə gedirdilər. Çünki plebeylərin Romanı tərk edib çıxıb getməsi Romanın ordusuz qalması deməkdir. Və beləcə, eradan əvvəl 509-265-ci illər arasında plebeylərlə patristlər arasında gedən mübarizədə plebeylər aşağıdakı hüquqlara malik oldu. Bunları diqqətlə əzbərləyin. Xalq tribunu seçmək, eradan əvvəl 5-ci əsrdə. Borc əsarətini ləğvi, eradan əvvəl 4-cü əsrdə. Və konsul vəzifəsi tutmaq, qısaca desək, bütün vəzifələri tutmaq. Eradan əvvəl 265-ci ildə plebeylər tam hüquqlu Roma vətəndaşı oldular. Bununla da Romada vətəndaş icmasının formalaşması başa çatdı. Yadımıza salaq, deməli Romada vətəndaş icmasının formalaşması başlamışdı Roma şəhərinin əsasının qoyulmasından. Başa çatdı. Eradan əvvəl 265-ci ildə plebeylərin tam hüquqlu Roma vətəndaşı olmaları ilə. Vae victis. Bu məğlubların bəlasıdır. Bu Roma atasözüdür. Əslində qalsa bizim kitab dərslik müəllifləri bunu tamamilə səhv tərcümə edirlər. Vae victis-in mənası vay olsun məğlublara, yəni bu cürdür. Və bunun da özünün tarixçəsi var. Eradan əvvəl 390-cı ildə Qal tayfalarının Romaya hücumu ilə bağlıdır. Bu barədə istəyirəm qısaca məlumat verim. Qallar Romadan şimalda indiki Fransa ərazisində yaşayan Kelt tayfaları idi. Romalılar onları Qal adlandırdılar. Çünki Qal latınca xoruz deməkdir. Çünki qallar dəbilqələrinin üzərinə xoruz qanadları taxırdılar. Və 390-cı ildə, eradan əvvəl 390-cı ildə qal tayfalarının Romaya böyük yürüşü baş verir. Onlar Roma şəhərinin özünü ələ keçirirlər. Şəhəri qarətə məruz qoyurlar. Yalnız Roma əhalisinin bir qismi və əskərlər Kapitoli təpəsində, hansı ki yuxarı şəhər adlanır, elə buradan da biz Yunanistanla Romanın oxşarlığını gördük. Yəni, Yunanistanda Akropol yuxarı şəhər, varlıların yaşadığı ərazi eyni şey Kapitoliyə dairdir. Kapitoliyə də müdafiə mövqeyi tutur Romalılar və qallar oranı ələ keçirə bilmirlər. Hətta bir dəfə Romalıların yatmasından istifadə edib Kapitoliyə çıxsalar da, sonda qazların səs salaraq Roma əskərlərini oyatması qalların hücumunun qarşısını almasına gətirib çıxardı və elə buradan daha bir ifadə yaranır. Qazlar Romanı xilas etdi. Yəni, bunlar testlərə düşə bilər. Hansı hadisə ilə bağlı idi qazların Romanı xilas etməsi. Və sonda Romalılar belə qərara gəlirlər ki, bu qalların istədikləri xərazı ödəsinlər, bunlar çıxıb geçsin. Əvəzində də qallar 325 kg qızıl tələb edirlər. Romalılar da bundan razılaşırlar. Ölçü daşlarını qallar özləri verirlər. Həmin ölçü daşları məlum olur ki, saxtadır. Buna Romalılar etiraz eləyəndə qal tayfa başçılarından biri Bren öz ağır qılıncını da çıxardı bu şəkildə gördüyünüz kimi qoyur çəki daşlarının üstünə və deyir vae victis, yəni vay olsun məğlublara. Yəni bu sözün hərfi mənası o deməkdir ki, məğlublar qaliblərin dediyi istənilən sözündən razılaşmalıdırlar. Yəni siz məğlub olursunuz, sizin variantınız yoxdur. İndi bu hadisənin davamı necə olur? Bu hadisənin davamı elə olur ki, burada mübahisə getdiyi anda Romalılara kömək gəlir. Deməli, Vey şəhərinin hakimi Mark, səhv etmirəmsə, Mark Flavin olmalıdır bunun adı. Yəni, həmin adam öz ordusu ilə birlikdə özünü yetirir və qalları Roma şəhərindən qovurlar. Bu da belə. Və eradan əvvəl 3-cü əsrdən başlayaraq Roma geniş miqyaslı işğallara başlayır. Yəni, bunda səbəb olur ki, eradan əvvəl 265-ci ildə Romada daxili ziddiyyətlərə bir dəfəlik son qoyur. Yəni, plebeylərlə Patrisiya arasında mübarizə sona çatır. Və bundan sonra artıq diqqəti yönəldirlər işğallara, geniş miqyaslı işğallara başlayırlar. Eradan əvvəl 3-cü əsrdə ilk olaraq İtaliyanın özünü ələ keçirirlər. Yəni, buna diqqət edin, xahiş edirəm. Çünki testlərə düşür, həm ardıcıllıq düşür, həm xəritə düşür. Yəni, siz xəritəyə diqqət eləməklə siz öyrənə bilərsiniz. Yəni, İtaliya, ondan sonra, birazdan sonra göstərəcəyim ərazilər haradır. Çünki testlərə düşə bilər. Məsələn, yazar ki, eradan əvvəl 3-cü əsrdə Romalıların işğal etdiyi ərazi. Siz gələk buradan xəritədən biləsiniz ki, İtaliya haradır, oranı göstərəsiniz. Deməli, birinci İtaliya və İtaliyanın, biz bayaqları demişdik, orada çoxlu xalqlar yaşayırdı və həmin xalqları itaətdən saxlamaq üçün Romalılar parçala və hökumranlıq et siyasətini həyata keçirirdilər.
Daha sonra Roma Sicilya adasını ələ keçirmək istədi və eyni zamanda oranı Qərbi Aralıq dənizində ən qüdrətli dövlət olan keçmiş Finikiya koloniyası olan Karfagenlə ələ keçirmək istəyirdi. Və bu da Karfagenlə Roma arasında uzun müddətli müharibəyə səbəb oldu. Eradan əvvəl 264-146-cı illərdə 3 Pun müharibəsi baş vermişdi. Pun müharibəsi ona görə deyirlər ki, Romalılar Karfagenlərə Punlar deyirdilər. Fasilələrə davam edən 3 Pun müharibəsi nəticəsində Romalılar aşağıdakı əraziləri işğal etdi. Sicilya, Sardinya və Korsika adalarını, Aralıq dənizinin qərb sahillərini və nəhayət eradan əvvəl 146-cı ildə də Karfagenin özünü işğal edib Romanın əyalətindən çevirdilər. Və Pun müharibələri nəticəsində Roma eradan əvvəl 2-ci əsrdən başlayaraq Aralıq dənizinin qərb sahillərində, bax diqqət edin, qərb sahillərində qüdrətli dövlətə çevrildi. Yəni sual kimi düşə bilər. Aralıq dənizinin qərb sahillərində Roma nə vaxt qüdrətli dövlətə çevrildi? Karfagen üzərində qələbədən sonra. Daha sonra eyni ildə, yəni 146-cı ildə Makedoniya və Yunanistan işğal olundu. 1-ci əsrin ortalarında, eradan əvvəl 1-ci əsrin ortalarında Suriya işğal olundu və nəhayət eradan əvvəl 30-cu ildə Misir işğal olundu. Bu işğallar Roma üçün müəyyən nəticələrə səbəb oldu. Deməli, Roma Aralıq dənizi hövzəsində ən qüdrətli dövlətə çevrildi. Yunanistan və Makedoniyanın işğalından sonra Romaya xeyli sayda qul axını baş verdi. İşğal olunmuş ərazilər canişinlər vasitəsilə idarə edilirdi. Romada kəndlilərin müfrisləşməsinə gətirib çıxardı. İndi bunlar haqqında bir qədər daha geniş məlumat verəcəyik. Qalib sərkərdə Roma şəhərinə zəfər dağları arasından 4 ağat qoşulmuş arabada daxil olurdu. Öz əsirləri ilə və həmçinin qoşunu ilə birlikdə buna deyirlər triumf, yəni qalib sərkərdənin şəhərə təntənəli surətdə daxil olması. Roma ordusu legionlardan təşkil olunmuşdu. Legion hər biri 4500 nəfər ağır piyadadan ibarət ordu hissəsi idi və Roma ordusunun əsasını ağır piyadalar təşkil edirdi. Hərbi əsirlər və işğal olunmuş ərazilərin dinc əhalisi qul edilib satılırdı. Romalılar qulları bayaq dediyimiz kimi danışan əmək aləti adlandırırdılar. Ən böyük qul bazarı Egey dənizindəki Delos adasında yerləşirdi. Beləliklə, biz Yunanistan mövzusunda dedik. Yunanistanda Xios, Romada Delos. Hər ikisi ən böyük qul bazarı sayılırdı. Qullardan çevik olanlar qladiator döyüşlərində iştirak edirdilər. Eradan əvvəl 3-cü əsrdən başlayaraq qladiator döyüşləri keçirilməyə başlandı. Qladiatorlar çevik və güclü xüsusi təlim görmüş qullara deyilirdi. Onlar xüsusi məktəblərdə yetişdirilirdilər. Onlar qumla örtülmüş döyüş meydanı, yəni arenada bir-birilərlə döyüşməyə məcbur edilirdilər. Əgər məğlub olan qul sağ qalarsa, onun taleyi tamaşaçıların əlində idi. Tamaşaçılar baş barmaqlarını yuxarı qaldırardılarsa, həmin qulun həyatı bağışlanırdı. Əgər baş barmaqlarını aşağı salardılarsa, onda həmin qul öldürülürdü. İndi isə kəndlilərin müflisləşməsi nə cür baş verir, onu sizə sadə lor dildə izah edeyim. Yəni, siz deyə bilərsiniz ki, işğallar axı qənimət gətirdi Romaya. Bu necə oldu ki, Romada kəndlilər müflisləşməyə başladı. Götürək plebeyləri və varlıları, yəni patristləri. Plebeylər biz bilirik ki, 3-cü əsrdən başlayaraq torpaq sahəsindən sahib idilər. Və onlar həmin o torpaq sahəsindən əldə etdiyi məhsulu aparıb bazarda satırdılar. Eyni cürdə varlı əyanlar, patristlər də bazarda öz məhsullarını satırdı. İndi görək, bunların arasında fərq nə idi? Beləliklə, kəndlilər əldə etdiyi toxumu, deyək ki, o dövrün pulu ilə 50 qəpiyə hər hansısa bir məhsulun toxumunu əldə edirdilər. Həmin toxumun əkilməsini özləri də həyata keçirdilər, həmçinin kömək üçün muzlu işçi qüvvəsindən istifadə edirdilər və 1 denari, məsəl üçün o dövrün pulu ilə desək, 1 denari buna pul xərcləyirdilər. Və suvarmaya da yenə də 50 qəpik, o dövrün pulu ilə 50 qəpik pul xərcləyirdilər. Və ümumilikdə bu məhsul görürük ki, kəndlilər üçün 2 dinariyə başa gəlirdi. Yəni toxuma 50 qəpik, əkinməsinə, muzlu işçi qüvvəsinə 1 dinari və suvarmaya da 50, yenə də 50 qəpik pul verirlər. Bu indi məsəl üçün deyirəm, müqayisə üçün deyirəm, bu 100% belə olub demək bir şey yoxdur. Ümumilikdə biz görürük ki, yəni bu məhsuluna 2 dinariyə başa gəldi və bu məhsul da bazarda ən azı 2,5 denariyə satmalıdır ki, plebey buradan nəsə xeyir götürsün. Aydın mı? Yəni 50 qəpik ona qalsın. İndi baxaq, varlı əyanlarda bu necə baş verirdi? Varlı əyanlar deyək ki, toxuma 50 qəpik pul verirdilər. Amma Romaya qul axının nəticəsində
Varlı əyanlar qul sahibi olurdular və onların torpaqlarını qullar əkib becərirdi, suvarması ilə məşğul olurdu. Və deməli, əkməyə və suvarmağa varlı əyanların pulu çıxmırdı. Və biz belə görürük ki, meyvənin əkilib becərilməsi ona ümumilikdə 50 qəpiyə başa gəlirdi. Görürük ki, yəni 4 dəfə kəndlilərdən, kasıblardan daha ucuz qiymətə. Və belə çıxır ki, bunlar həmin meyvəni daha ucuz qiymətə bazarda sata bilərdilər. Yəni 1,5 dinariyə. İndi görürüz ki, bazarda iki cür eyni almanı iki qiymətə satırlar. Biri 2,5 dinariyə, biri 1,5 dinariyə. Məsələn, siz özünüzsünüz. Getmişsiniz bazara, görürüz ki, eyni almanı biri 2 manat 50 qəpikdir, biri 1 manat 50 qəpikdir. Hansını alarsınız? Əlbəttə ki, ucuz olanı alarsınız. Və elə həmin şey də baş verirdi. Bütün bunların nəticəsində kəndlilər məhsullarını sata bilmirdilər. Buna görə də müflis olurdular. O məhsullar onların əllərinə qalırdı, zaya dönürdü. Müflis olduqları üçün borca düşürdülər və borcu qaytara bilməyən kəndlilər torpaqlarını satmağa məcbur olur, torpaqsızlaşırdılar. Həmin torpaqları da varlı əyanlar alırdılar təbii ki. Bunun da nəticəsində kəndlilər özlərinə silah ala bilmirdilər və orduda da iştirak edə bilmirdilər. Bütün bunlar da ordunun zəifləməsinə, sayının azalmasına gətirib çıxardı və ümumilikdə Romanın bir dövlət kimi zəifləməsinə gətirib çıxarırdı. Və bütün bunlar hamısı adlanır aqrar məsələ. Yəni, Romada kəndlilərin nüfuzlaşması, torpaqların itirmələri aqrar məsələ adlanır. Aqrar məsələnin deməli səbəbi nə oldu? Romaya çoxlu sayda qul axını. Nəticəsi nə oldu? Kəndlilər nüfuzlaşdı, torpaqları itirdilər. Aqrar məsələ həmçinin Romada respublika quruluşunun böhranının başlanğıcı sayılır. Suallarda düşə bilər, Romada respublika quruluşunun böhranının əlamətlərindən idi və yaxud da başlanğıcı idi aqrar məsələ. Və bu aqrar məsələni görürdülər Romada və onun qarşısını almaq üçün bir sıra islahatlar təklif edirlər. Tiberi və Qay Qıraq qardaşları kəndlilərin xeyrinə bir sıra islahatlar həyata keçirdilər. Məsələn, Tiberi Qıraq eradan əvvəl 133-cü ildə xalq tribunu seçilmişdi və onun həyata keçirdiyi islahatlar. Buna baxaq. Deməli, varlıların torpaqlarının ölçüsünə məhdudiyyət qoyulmalı idi. Artıq torpaqlar dövlət tərəfindən müsadirə olunan torpaqsız kəndlərə paylanmalı idi və həmin torpaqların satılması qadağan olunmalı idi. Yəni, bunu niyə görə edirdilər? Bunu ona görə edirdilər ki, kəndlərin torpaqsızlaşması qarşısı alınsın. İlk əvvəl Tiberi Qıraq bu islahat layihəsini senata göndərir və təbii ki, senatda bu qəbul oluna bilməzdi, çünki birbaşa özlərinin əleyhinə idi. Senatda axı biz dedik ki, varlılar təmsil olunur. Lakin Tiberi Qıraq bu islahatı xalq yığıncağında səsə qoydu və onun həyata keçirilməsinə nail oldu. Amma Tiberinin düşmənləri ona böhtan atıb dedilər ki, güya o padşah olmaq istəyir, padşahlıq quruluşunu bərpa eləmək istəyir. Bu böhtandan istifadə edən senatorlar Tiberini və onun tərəfdarlarını öldürüb Tiber çayına atdılar. Və beləliklə Tiberi Qıraqın islahatı yarımçıq qaldı. Lakin 10 il sonra onun qardaşı Qay Qıraq qardaşının islahatlarını davam elətdirdi. Qay Qıraqın dövründə onun keçirdiyi islahatlara görə kəndlərin torpaq paylanması davam elətdirildi. Yoxsullara ambarlardan ucuz qiymətə taxıl verildi. Deməli, Tiberi Qıraqdan fərqli olaraq Qay Qıraqda ucuz qiymətə taxıl verildi sözü var. Yəni, bunu yadda saxlayın. Ümumiyyətcə, mənim bu yazdıqlarımda qırmızı hərflə verdiklərimə diqqət edin. Çünki bunlar açar sözlərdir. Daha sonra Senat təbii ki, yenə razı olmadı və Romaya bu dəfə qoşun yeritdi. Qay Qıraq və onun 4000-ə qədər tərəfdarı döyüşlərdə öldürüldü və bütün bunların nəticəsində istilah dayandırıldı. Kəndlilərə torpaq verilməsi dayandırıldı. Varlılar kəndlilərin torpaqlarını yenidən ələ keçirməkdə davam etdilər. Və eradan əvvəl 2-ci əsrin sonlarında Romada peşəkar muzlu ordun yaradılmasına başlanıldı. Bunun nəticəsində sərkərdələrin nüfuzu gücləndi, dövlət hakimiyyət orqanlarının əhəmiyyəti zəiflədi. Deməli, 2-ci əsrdə peşəkar ordun yaranması sərkərdələrin nüfuzun gücləməsinə, dövlət hakimiyyət orqanlarının əhəmiyyətinin zəifləməsinə səbəb oldu. Eradan əvvəl 74-cü ildə Spartakın başçılığı ilə qulların üsyanı baş verdi və həmin üsyan eradan əvvəl 71-ci ildə Kras və Pompey tərəfindən yatırıldı. Son döyüşdə getməmişdən qabaq Spartak belə bir cümlə işlətmişdi ki, azlıqdan ölməkdənsə qılınc zərbəsindən ölmək daha yaxşıdır. Yəni, bu da düşə bilər testlərdə hansı üsyanla bağlıdır. Azlıqdan ölməkdənsə qılınc zərbəsindən ölmək daha yaxşıdır. Spartak üsyanı respublika quruluşunun böhranını daha da dərinləşdirmiş oldu. Beləliklə, bugünkü mövzumuz da başa çatdı. Sizə yenə də ənənəvi olaraq mövzunun sualını verirəm. Bu mövzunun sualı belədir ki, qədim Roma və Manna dövlətləri arasında hansı oxşarlıqlar var? Cavablarınızı
Şərh bölməsində qeyd edirik. Bu günlük də bu qədər. Növbəti dəfə Romada imperiya dövrü haqqında video izahımız olacaq. Onu da qaçırmamaq üçün kanala abunə olun. Sağ olun.